Əleyküm, qardaş. Sabaha xeyir olsun. Sağ ol, qardaş. Məlumat ver, görək bu da 15 haqqında. Qardaş, 2012-dir. Çox bir detallı rəh var, çox. Maşın zavad maşındır. İçi başı yığılıb, döşüm qolmuqdur. Həm hazır maşında, o da sür maşındır. Maşının qiyməti nədir, qardaş? Qiyməti 9800-dir. Anazar, yalancı, aşağı yeri var. Aşağı yeri var. Qardaş, telefon nömrəsi qeyd edə bilərsən? Bəli, 077-482-13-10. Salam aleyküm, qardaş. Bazar olsun. Sağ ol, qardaş, sağ ol. Qardaş, de görüm, bu 07 neçəncildir? 2007-dir, qardaş. 2007. Nələr var elinə görə, nə dəyişən? Valla, 07-yə görə hər şeyi var. Yəni, Zavasko maşındır. Yəni, 137 min proyekti var harcına. Magnetofon 2 kalan kasetiyyə, nələri qaşıq kasetiyyə. Yəni, maşallah olsun, süper maşındır. Yəni, 6500-dir qiyməti. Qiyməti 6500. Bəli. Detallardan nə var? Yox, heç nə dəyişilmir, hamı Zavad öz deyənlər. Yəni, kraskası var oradan burdan, amma yəni... Yəni, belə götürəndə 5 kraska dedin. Hədə belə götürəndə elədir. Yəni, dəyişən zadı yox. 6500 son qiyməti, yoxsa razılaşmaq olar? Razılaşmaq olar, 100-200 keçmək olar. İnşallah. Yəni, 5 şüm qolunub, çı başı yığılıb, qapılarına kimi, hamısı. Sizdən yanazda da hamısı, hələ vəziyyətdədir. Bax, yaxşı. Belə baxanda ilinə görə səlqəri səlqəri. Hə, qəşəsəlqəri. Yəni, 4 təzə təkəri altında. Heç bir xəş tələb eləmir. Yəni, hamısı qapılarına kimi yığılmışıq. Salam aleyküm. Salam aleyküm. Hoş geldin. 16 neçəncildir? 184 öz maşınım. Sənət üçün hamısı düzdür. Gördüyünüz kimi hər şeydir. Xadavoy, təkərlər təzə, 4-dü bir ay almış. Yalan ad qoyublar, 16 bahadır nədir. Hamısı sadə yerindədir. Karofka 4, motor 11. Diferdə yaxşı salamat. Periodok da yalan vəziyyətdədir. Salam aleyküm qardaş. Aleyküm. Qardaş, bu 015 haqqında bir danış görək, neçəncildir? Qardaş, 015 2012-dir. Aha. 5 kraskan maşındır. 5 kraskan maşındır. Hə. Belə baxıram, salon səliqəli, hələ demək olar ki, üstüklərin içində. Başı təmizliyə olub eləyib. Yəni, heç nəyə ehtiyac yoxdur. Bütün rasfodiklər, hamısı təkərlər təzə. Yəni, nə rasfod var, hamısı həll olunur. Heç bir problem yox. Alan adam ancaq apar sürəyək. Aha, yəni xərçsat çəkməyəcək, bir başın maşını sürməyəm. Heç nə, nə var hamısını edək. Həyəllə. Bəs qardaş, bu maşının qiyməti nədir? 9800-ə deyir. Deyirsiniz, yəni ki, razılaşmaq olur. Razılaşaq. Lap yaxşı. Qardaş, məlumat ver görək, bu 815-dən olan 15-ə. Qardaş, ili 2009-dur, zavod maşındır, iki yerində kusok kraska var. 127 min yol gedibdir, yəni bunda nə rəsodu var, hamısı yəni, olunubdur, heç nə ehtiyacı yoxdur. O kraska içində özüm, 5 kraska olub, 2 yerində kusok kraskanı özüm cızığına görə özüm vurdumuşam, yəni heç bir problem yox. Qiymət də ki, 8200-ə deyirəm, alın olsa razılaşaram. 8200? Bəli. Telefon nömrəsi də deyərdin də qardaş? 051-668-77-77. Salam aleyküm. Salam. Qardaş, bu 07 haqqında danış görək. İl 2010, bez detal. 8500-ə deyirəm. 8500, bez detal, yəni heç bir kraska, iki yerində kraskası var. Yoxdur. Kraska 2 detalına deyək. Motor, karopka, difer, bunlar super vəziyyətdədir. Xadaboydakı ürəyəsdir. Super vəziyyətdədir, heç bir xərc tələb etmir. Salon. Salonu səliqəli, super. Bəs qiymət dediyin neçə? Qiymət 8.5 deyirəm, razılaşar. Razılaşar. Telefon nömrəsi qeyd edə bilərsən. 051-901-61-00. Mələkim, qardaş. Salam, salam. Yaraşıqlı 07 haqqında darış görək, neçəncildir bu? 07 2011-indir. Zavazıqa maşının dəyişən detalı 100% yoxdur. Bir kişi yerində oradan bundan kraskası var. Diferdir, karofkasıdır, motorudur, yəni saz vəziyyətdədir. Yəni 1 manat dəyərdən, yəni xərci yoxdur maşın. Yəni maşın bir sözdən ideal vəziyyətdədir. 8300-ə deyirik, alın olsa razılaşarım. Salam aleyküm əmi. Aleyküm səlam. Bazar olsun. Deyirlər, bunun başına bəyatın çox yığışan var. Nə məsələndir? 5 kraska deyirlər. Bəli, 2004-dür, 5 kraskadır. Heç bir problemi də yoxdur. 6500 manatalı deyil. İstəyənə də çoxdur, amma bax, ziyan arası olmadı. Dirəkən. Amma istəyən çoxdur. Deyən qeymət qalır. Heç bir problem yoxdur. Heç bir problem. Detalı kimi də elə adam oydu. Bəli, bəli. Həla. Neçə dediniz əmin? 6.5. 6.5. Telefon nömrəsi qeyd edə bilərsiniz əmin? Olmuş, olur. 051-854
99-88. Hamısı özününküdür. Hamısı da normaldır. Qadaboy nədir? Neçə, altı başı, səsi, küyü? Təşə, normal. Olsun. Bəs bu maşının qiyməti nədir, qardaş? 2800-ə deyirik. 2800-ə deyirsin. Salam ələkim, qardaş. Salam ələkim. Balıq nolaltı haqqında bir danış görürüm. Neçənci ildir bu? İli 88-dir. Özüm Bərdədə yaşayanam. Ey. 88. Motor, karofka, bunlar motor 011-dir. Karofka da 4-dür. Amma pul verən yoxdur. Pul verən. Ümumiyyətlə bazarda nə təbii? Bazarda da belə də, indi gördüyün kimi maşın tığlanıbdı, pul verəndə yoxdur.